Hamınız Allah'ın ipinden möhkəm yapışın və parçalanmayın. Ali İmran Suresi 103. Ayə. İslamda din qardaşlığı qan qardaşlığı qədər əziz və dəyərlidir. Tanımadığımız, qan qohumluğumuz olmayan adamlar din əlaqəsi ilə bizə qardaş olurlar. Din qardaşlığının yaratdığı birlik və həmrəylik müsəlmanlara bəxş edilən nemət sayılır. Həmrəylik İslamdan qaynaqlanır. Elə bu səbəbdən də İslamın müqəddəs kitabı olan Qur'an-ı Kərimdə müsəlmanlar birliyə səslənir. Allaha və Peyğəmbərinə itaət edin. Bir-birinizlə çəkişməyin. Yoxsa zəifləyər və gücdən düşərsiniz. Səbr edin. Çünki Allah səbr edənlərlədir. Ənfal Suresi 46. Ayə. İslam vəhdətinə ölkəmizdəki müsəlmanların məzhəblərindən aslı olmayaraq qardaşlığı nümunədir. Milli mənəvi zənginliyimiz əsrlərdir multikultural ölkə olan Azərbaycanda əvəzsiz rol oynayır. Azərbaycan müxtəlif din nümayəndələrinin dostluq və qardaşlıq şəraitində yaşadığı ölkədir. Burada müxtəlif dinlərin, məzhəblərin nümayəndələrini dostluq və qardaşlıq içində görmək mümkündür. Zəngin, tolerant ənənələrə malik Azərbaycan bu gün də dünya ölkələrinə örnəkdir.